Yaşat Fondunun əməkdaşları indiyədək 2745 şəhid ailəsini ziyaret edib. Eyni zamanda bugünə dək 2958 şəxs öhdəliyə götürülüb və onların problemlərinin həlli davam etdirilir. Bundan başqa 491 yaralının müraciəti qeyd alınıb. Ümumilikdə ziyaret olunan şəhid ailəsi üzvləri və yaralıların sayı isə 12050-dir. Qeyd edək ki, Yaşat Fondu ərazi bütövlüyümüzün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək məqsədi ilə yaradılıb.